Prezident İlham Əliyevin müvafiq sərəncamına uyğun olaraq sentyabrın 27-sindən başlayaraq Ermənistan silahlı qüvvələrinin təcavüzü nəticəsində Ağcabədi rayonunda mülki əhaliyə dəymiş ziyanın ödənilməsinə başlanılıb. Ağcabədi şəhəri, Hindarx qəsəbəsi, Sarıcalı, Arazbar, Sarvanlar, Muğanlı, Şərəfxanlı, Minaxorlu, Qaraxanlı, İmamqulubəyli, Köyük, Hacılar, Yuxarı Qiyamətdinli, Boyat, Rəncibərlər kəndlərində 8 ev tamamilə dağılıb, 485 evə isə qismən ziyan dəyib. Evlərinə ziyan dəymiş 493 nəfər rayon sakininin plastik kart hesabına 584 min manat məbləğində vəsait köçürülüb. Növbəti mərhələdə isə mülki əhaliyə, dövlətə və sahibkarlıq fəaliyyəti ilə məşğul olanlara məxsus dağıdılmış və qəzalı vəziyyətə salınmış yaşayış və qeyri-yaşayış sahələrinin təmiri, bərpası işlərinin, eləcə də əhaliyə məxsus heyvanlar üzrə dəymiş ziyanın aradan qaldırılması üçün tədbirlərə başlanılacaq.